Rusiya Özbəkistandan olan miqrantları da Ukraynadakı hərbi əməliyyatları cəlb edib. Bu barədə məlumatı Radio Ozadlik, yəni Azadlıq Radiosunun Özbəkistan xidməti yazıb. Nəşrin verdiyi məlumata görə sosial şəbəkələrdə Özbəkistandan olan sürücünün Donbasda çəkdiyi video yayılıb. Fərqanə vilayətindən olan bir nəfər Rus ordusunun yük maşını ilə Ukraynanın şərqinə girdiyini qeyd edir. Radionun jurnalistləri videonu yayan Özbəklə əlaqə saxlayıblar və həmsöhbətin xahişi ilə təhlükəsizlik baxımından redaksiya onun adını və soyadını açıqlamayıb. Söhbət zamanı həmin şəxs onun sözlərinə görə Rusiya hərbiçiləri ilə birlikdə Luqansk ərazisində olub. Özbək Rusiyadan Luqanska Rusiya Müdafiə Nazirliyinin yük maşını ilə getdiyini təsdiqləyib. Onun sözlərinə görə 3 ay müddətinə sürücü kimi işə düzəlib. Həmsöhbət gizlətmir ki, o Rusiya vətəndaşlığı mənzil almaq və onun sözlərinə görə təxminən $590 olan maaş almaq üçün belə işə razılaşıb. Adının çəkilməməsi şərti ilə jurnalistlərlə danışmağa razı olan Özbək bildirib ki, Uzmigrant saytı vasitəsilə tapdığı North Jobs adlı şirkət hazırda müqavilə əsasında hərbi xidmətə Özbəkistan vətəndaşlarını işə götürür. Qeyd edək ki, şirkətin rəsmisi Bəhrom İsmayılova iddiaları təqsib edib. Hüquq müdafiəçisi Valentina Çupik isə bildirib ki, Rusiya hökuməti birbaşa və ya dolayısıyla Uzmigrant kimi saytlardan öz məqsədləri üçün istifadə edir.